قال رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Həmçinin niyə görə məsələ mühümdür? Yəni uşaqların İslam tərbiyəsi, Allahın dinini öyrətmək, tövhidi sağlam etiqad öyrətmək. Bəzi valideynlərdə səhlənkarlıq görülür, ona görə məsələ mühümdür. Daima xatırlanmalıdır. Bəzi valideynlər öz övladlarına İslam dinini öyrətməkdə səhlənkarlıq göstəriblər. Dəlillər də odur ki, hələ uşaqdır. Lakin başa düşmür ki, bölgədə çətin olacaq ona nəsə öyrətmək. Çünki məşğuliyyətlər çoxdur. Məşğul edən şeylər çox olacaq onun həyatda. Uşaqkən öyrədirsən, böyüyəndə artıq o ibadətlər etmək buna rahat olacaq. Tövhidi əqidəni öyrədirsən, onun üçün rahat olacaq. Digər ibadətləri öyrədirsən, onun üçün rahat olacaq. Necə İbn-i Qayyim rahimahullah deyir ki, İbn-i Qayyim deyir ki, kim öz övladına fayda verəcək bir şeydə səhlənkarlıq göstərərsə və onu başlı başına bıraxarsa, ona artıq pislik eləmişdir. Böyük bir pislik eləyib. Əgər ona fayda verən şey öyrədmirsə, belə başlı başına bıraxırsa, uşaq da heç nə olmaz, belə bıraxırsa, deyir, ona böyük bir pislik eləyib. Çünki deyir, əksər uşaqlara deyir, fəsad valideynlərinin onlara fayda verəcək şey öyrətməməyindən gəlir. Həmçinin onları başlı başına bıraxmaqdan, fərzləri, müstəhbləri öyrətməmək tərəfindən gəlir. Və beləcə o uşaqları zay edirlər və o uşaqlar da özləri özünə faydalana bilmir. Bu uşaq nə öyrənsin, necə öyrənsin, hardan öyrənsin? Və həmçinin böyüyəndə də öz deyir, valideynlərinə fayda vermirlər. Həm uşaq vaxtıykən onu sən zayi elədin, özünə şey öyrənən deyil, o nə bilir, 8-15 yaş var məsələn, nə öyrənir, bilmir, kim nə öyrənməlidir, valideynlən. Həm uşaq vaxtı zayi oldu, həm də böyüyəndən sonra da valideynlərinə heç bir fayda verməyəcək. Ona görə deyirlər ki, uşaqlıqdan artıq onlara Allahın dinini öyrənmək mütləq lazımdır, bu məsələnin nə qədər mühüm olduğuna bir işarədir. Həmçinin bax, uşaq vaxtı öyrətmək daha rahatdır, nə ki böyüyəndən sonra, niyə? Fitrəti sağlamdır, hələ pozulmayıb. Uşaqdır da bu sağlam fitrət üzərindədir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, deyir, hər bir mövlud, yəni doğulan uşaq fitrət üzərində doğulur, İslam üzərində doğulur, lakin sonradan valiyyə bu nəsrani edir, ya Yahudidir, ya da ki, məcus edir. Deməli, uşaq vaxtı bunun fitrəti sağlamdır. Allahın yaratdığı fitrətə müvafiqdir. Amma böyüyəndən sonra valideyn ixtiyar artıb, valideyn onu necə öyrədirsə o cür də gedəcək. Ya buna sən İslami bilgiləri öyrədəcəksən, Allahın dinini öyrədəcəksən, o belə də rahat olacaq. Ya da elə valideynlər var, nəsranidirsə uşaq nəsrani olacaq, yahudidirsə uşaq yahudi olacaq, məcusidirsə bu uşaq məcusi olacaqdır. Ona görə uşaq vaxtı öyrətmək daha rahatdır, daha asandır. Nəinki böyüyəndən sonra, çünki artıq böyüməyə gedəndə bunun məşğuliyyəti çox olacaq. Məktəb dərsləri, indi onun yanaşı indi öyrətməsən, məsələn, məktəb dərsləri nə qədər var. Sonra necə universitetə hazırlaşıram. Sonra universitet qutardı, işləmək istəyirəm, ailə qurmaq istəyirəm. Görürsən, çətinləşir də o vaxtda buna nəsə öyrətmək sənə çətin olacaq. Nəinki uşaq vaxtı. Uşaq vaxtı öyrətsən, artıq böyüyəndə o ibadətlər ona rahat olacaq. Çünki artıq iman üzərində böyüyü baxı. Din nədir bilir, fərzlər nədir bilir, Allahı tanıyır, tövhidi, əqdəni biləndən sonra artıq böyüyəndə ibadətlər bunun üçün rahat olacaq. Amma uşaq vaxtı işini eləmə, öyrətmə ki, hələ uşaqdır. Çoxsu bunu dedik, hələ uşaqdır. Böyüyəndə öyrədərəm. Hələ tez namaz qılmasın, qoy yatsın və s. Böyüyəndə artıq çətinlik çəkirsən uşağa nəsə öyrətmək, nəyisə başa salmaqda. Həm məşğuliyyətlər çoxdur, həm də artıq qəlbində o imanı toxumdan səpməmsən. Tövhidin toxumdan səpməmsən, yəni artıq böyüyəndə ona çətindir nəsə öyrənmək. Ona görə dedik ki, məsələ çox mühümdür.